100% yığdı. Yazıb ki 125 km sürə bilərəm. Düz burada 99 göstərir. 1 saat 5 dəqiqəyə yığdı. 4 manat 68 qəpik. Bayraq meydanında. 17% var idi üstündə. Ondan aşağı düşmür onsuz da. Mən indi buradan tərpənirəm. Azneftə tərəf gedirəm. Saata da baxın, zaryadkaya da baxın. Azneftə kimi gözləyirsiz nə qədər düşüb aşağı. Baxın, Baksovetdəyəm. Saata da baxın, zaryadkaya da baxın. Uca düşdü 96-ya. Yəni bu maşın zaryadka saxlamır. Deyirlər ki 125 km sürmək olar. Yəni bunu sürmək olmur 125 km. Bax heç nə də Bayraq meydanından bura gəlmişəm. Saata da baxın, zaryadkaya da baxın. Yəni boş şeydir. Bu maşın 125 km, 100 km getmək olmur. Olmur zaryadka ilə. Bax orada 100% idi, çəkmişdim. Saata da baxın. Düşüb 96%. Yəni ki, yalan söhbətdir ki, 125 km sürmək olur.